Danışır Mahaçqala axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pulta arxasında Minə xanım Mamayeva. Diqqətinizə çatdırırıq hörmətli radio dinləyicilərimiz ki, cari il aprel ayının 2-sində axşam saat 19-da Dağıstan rəhbəri Ramazan Abdullatipovun iştirakı ilə açıq hakimiyyət çərçivəsində Respublikanın kənd təsərrüfatının inkişafı, ərzaq təhlükəsizliyi mövzusunda canlı yayım təşkil olunacaq. Respublika rəhbərinə suallarla 8-966-769-05-41 telefonuna zəng vuraraq müraciət edə bilərsiniz. Respublika rəhbəri internet vasitəsilə rəsmi sayta, Riya Dagistan saytına və Ramazan Abdullatipovun fərdi səhifəsinə daxil olan suallarda cavabsız qoymayacaq. Müvafiq proqram isə Dağıstan Dövlət Televiziya və Radio Verilişləri, Dağıstan Respublika Verilişləri, Rusiya İ24 kanallarında translyasiya ediləcək. Ölkə prezidenti Vladimir Putinlə canlı yayın formatında keçəcək görüşdə dövlət başçısına ünvanlanan suallar aprel ayının 9-undan qəbul ediləcək. Adətən olduğu kimi prezidentə sual vermək istəyənlər xüsusi ödənişsiz nömrəyə zəng vura, pulsuz SMS göndərə, yaxud internet saytından istifadə edə bilər. Video sual da vermək olar. Verilən məlumata əsasən cari il müvafiq prosesə hüquq mühafizəçiləri də cəlb olunacaq. Vladimir Putinlə birbaşa xətt formatı aprel ayının 16-sına müəyyən edilib. Cari ilin 2 ayı gedişində inşaat fəaliyyəti ilə məşğul bütün təsərrüfatçılıq subyektləri tərəfindən yerinə yetirilmiş işlərin ümumi həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,6% yüksəkdir. Respublikanın İnşaat, Memarlıq və Mənzil Kommunal Təsərrüfatı Nazirliyi tərəfindən verilən məlumata əsasən pul ekvivalentində bu göstərici 2,4 milyard rubl təşkil edir. Xatırladırıq ki, 2015-ci ildə Dağıstan Respublikasında istismara verilən mənzilin həcmlərini 1,74 milyon kvadrat metrə çatdırmaq planlaşdırılır. Ötən il üzrə bu göstərici 1,61 milyon kvadrat metrə bərabər idi. Respublika hökuməti tərəfindən 2013-2015-ci illərə təsdiqlənmiş əliyyətər mühit dövlət proqramına müvafiq olaraq ötən il Dağıstanda daha 14 səhiyyə obyekti əlillər üçün əliyyətər olub. Müvafiq çərçivəli tədbirlər 2014-cü ildə 17,5 milyon rubl məbləğində 14 obyektin 13 səhiyyə təşkilatlarında aparılıb ki, bu vəsaitində 8,75 milyonu federal büdcədən və 8,75 milyonu respublika büdcəsindən buraxılmışdı. 2015-ci ildə bu sahəli işlərin təmini məqsədi ilə 25 obyektin 14 səhiyyə təşkilatında gərəkli tədbirlər həyata keçirilməlidir. Bunun üçün 36,9 milyon rubl nəzərdə tutulub. Onun 35,1 milyonu federal, 1,8 milyonu isə respublika büdcələri hesabına təmin ediləcək. Bu obyektlər arasında Respublika Onkoloji Dispanseri, 2 nömrəli Respublika Xəstəxanası, Bərpa Müalicəsi üzrə Respublika Xəstəxanası, Respublika Uşaq Pulmonologiya Mərkəzi, Kardiologiya və Ürək Damar Cərrahiyyəsi üzrə Dağıstan Mərkəzi, Döş Qəfəsinin Cərrahiyyəsi üzrə Dağıstan Mərkəzi, Dağıstan Vərəmə Qarşı Dispanseri və digər səhiyyə müəssisələri vardır. Dağıstanda fırtına fəsadlarının ləğvi üzrə operativ qərargah təşkil edilib. Respublika hökumətində Anatoli Karibovun rəhbərliyi altında aparılmış müşavirədə elektrik enerjisi ilə təminat sahəsində vəziyyət müzakirə olunub. Xatırladaq ki, fırtına nəticəsində Respublikanın 35 yaşayış məntəqəsi qismən də olsa elektrik enerjisindən məhrum qaldı. Əsasən şəhər və dağətəyi rayonların əhalisi işıqsız qalıb. Fəsadların aradan götürülməsi üçün 52 ədəd texnikanın cəlbi ilə 37 qəza briqadası iş başına çıxıb. Müzik
Dağıstanda yaz tarla işlərinin tətbiqi qabaqlama cədvəli üzrə aparılır. Müvafiq məlumat Respublika Hökumətinin sədri Abdusəməd Həmidovun rəhbərliyi altında keçmiş operativ qərargahın müşavirəsində səslənib. Ümumilikdə 229 hektar sahədə yeni üzüm bağları salınıb və hazırda bu sahəli işlər öz davamını tapmaqdadır. Aqrar sahə mütəxəssisləri hava şəraitindən asılı olaraq dağlıq ərazilərdə bağ salmaqla məşğul olacaq. Yaz sarla işləri yalnız hava şəraitindən asılı deyil, hazırda Respublikada kənd təsərrüfatı texnikasının o cümlədən kombayn, traktor və təsərrüfat üçün gərəkli digər maşınların qıtlığı müşahidə olunur. Abdusəməd Həmidovun sözləri ilə ilk növbədə həlli vacib problemlərin aşkarlanması məqsədi ilə proqram hazırlanmalıdır. Bağsalma işləri isə xüsusi nəzarət altına alınıb. Baş nazir müavini Şərif Şərifov dövlət yardımının vaxtında göstərilmədiyində vurgulayıb, bu isə kənd təsərrüfatı istehsalçıları və bələdiyyə qurumlarının gərəkli sənədləri vaxtında hazırlamaması ilə əlaqədardır. Söhbət əsnasında kənd təsərrüfatı sahəsində mütəxəssis çatışmadığı və dövlət əmlakından qeyri-səmərəli istifadə olunduğu da qeyd edildi. Tədbirin sonunda Abdusəməd Həmidov bir sıra tövsiyələrlə çıxış etdi. Dağıstan şairləri Respublikanın Milli Siyasət Nazirliyi ilə birgə ədəbiyyat sevərlərin qonaq otağını təşkil edib. Qonaq otağına tanınmış qələm ustaları ilə yanaşı, bu sahədə hələ qələmini sınamağa başlamış şeir həvəskarlar da toplaşır. Onlar öz şeirlərini oxuyur və fikir mübadilələri aparırlar. Müzakirələr müxtəlif mövzuludur. Məsələn, görüşlərin birində Əfəndi Kapiyevin yaradıcılığı ətrafında söhbət gedib. Digər görüşdə isə gənc şairlər öz poeziya nümunələrini təqdim etmişlər. Ədəbiyyat sevərlərin qonaq evində görüş həftədə bir dəfə keçirilir. Siz xəbərlər buraxılışına qulaq asdınız.